Müğənnət Tərane Qumral həyat yoldaşı Musa Musayevin Amor Mio ifasını tənqid edənlərə cavab verib. Unikal xəbər verir ki, bu barədə müğənnət sosial şəbəkədə paylaşım edib. Danışıb dayandınız, sözüm sosial şəbəkələrdə haqqımızda yazanlaradır. İt ürər, karvan keçər. Bunun nə zaman dayanacağını gözləyirəm. Narahat olmayın. Quduzluq iynənizi də almışam. Bu yaxınlarda vuracağım deyə Tərənə paylaşımında yazıb. İfaçı daha sonra paylaşımına yazılan rəyləri bağlayıb.